Hər vaxtınız xeyir. Bugün sizə Xırdalan şəhərində çox gözəl yerdə həyətinə maşın girən 2 mərtəbəli 4 otaqlı həyət evi çəkib göstərirəm. Evimizin təmir tikinti işləri yenicə başa çatıb. Biraz səliqəsizlik var. Bu evimizin həyətidir gördüyünüz. Maşın çox rahat daxil olur. Başda mətbəxdir, mətbəxi də ayırmaq olar. Çünki bura 10 metrin 5 metriyə yerdir, təkcə 50 kvadratdır burada ayrıca. Və burada yoldur, küçədir. Bura mətbəxdir ayrıca. Burada sanitar qovşağıdır. Baxın belə. Təmir tikinti işləri yenicə başa çatıb, ona görə belə biraz səliqəsizlik var. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 işıqlı geniş otaqları var. Burada pilləkənin başında da ayrıca şkaf yığmaq üçün geniş yeri var. Göstərəcəm indi. Qiymət 65 min, real alıcı ilə razılaşmaq olar. Baxın belə bir, bax koridordur ikinci mərtəbənin. Burada şkaf yeridir, böyük məsafə var. Başda bir otaqdır, bu ikinci otaq, bu da üçüncü otaqdır. Hamısında pəncərəsi küçəyə açılır. Bu ikinci otağımızdır. Başda da üçüncü otaq. Telefon nömrəmiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz.